1885-ci il 18 sentyabr tarixində Tanrı Azərbaycan xalqının payına iki böyük şəxsiyyət bağışladı. O şəxsiyyətlər ki, professional Azərbaycan musiqi mədəniyyətinin sağlam sütunlarının yaradılmasında və bu bünövrə üzərində peşəkar məktəbin qurulmasında onların misilsiz xidmətləri oldu. Dünyaya gəldiyi tarixi bayram kimi qeyd etdiyimiz Dahi Üzeyir Hacıbəyli və onun sənət dostu, həmkarı, məsləkdaşı olan görkəmli Müslüm Maqamayev. Onlar eyni ildə, eyni ayda, eyni gündə dünyaya gəldilər. Ayrı-ayrı məkanlarda doğulsalar da, amanları hər zaman bir oldu. Tale bu iki bəstəkarın sənət və həyat yolunu da kəsişdirdi. Hətta ailə həyatlarını da Perequlovlar ailəsinin qızları ilə bağlayaraq münasibətlərini daha da möhkəmləndirdilər. Müslüm Maqamayevın mədəniyyət tariximizdə bəstəkar, dirijor, ictimai xadim kimi özünə məxsus yeri və rolu var. O, Tiflisdəki Qori müəllimlər seminariyasında təhsil alarkən gələcəyin böyük bəstəkarı Üzeyir bəy ilə tanış olur və bu tanışlıq, dostluq sonradan onun yaradıcılıq yolunda mühüm əhəmiyyət kəsb edir. Bir müddət Lənkəranda müəllimlik edən gənc Müslüm Üzeyir bəyin məsləhəti ilə Bakıya gəlir və dostunun yaratdığı teatr truppasının rəhbəri olur. Leyli və Məcnun, Əsli və Kərəm, Şeyx Sənan operalarına, O Olmasın Bu Olsun, Aşın Malalan musiqili komediyalarına dirijorluq edir. Müslüm Maqamayevın ilk iri həcmli musiqi əsəri 1916-cı ildə yazdığı Şah İsmail operası olur. Bu əsərdə bəstəkar operaya xas ariya, duet, çox səsli xor kimi əsas elementlərlə yanaşı, milli folklor nümunələrindən də bacarıqla istifadə edir. İlk tamaşa rejissor Hüseyn Ərəblinskinin öldürülməsinə görə təxirə salınır. İkinci tamaşa günü Tağıyev teatrı yandırılır. Nəhayət üçüncü dəfə 1919-cu ildə Şah İsmail operası səhnədə uğurlu taleyini yaşayır. Müslüm Maqamayevın yaradıcılıq irsinə Nərgiz operası, Azərbaycan çöllərində azad olmuş Azərbaycan qadınının rəqsi, dərviş, şəlalə, həmçinin ceyranı, turacı, oyun havaları, bahar, bizim kənd, tarla, neft mahnıları, həmçinin bugünə qədər də radiolarımızda səslənən məşhur radio marşı daxildir. Bəstəkar qədim folklor nümunələrinin toplanmasında da yaxından iştirak edib. Bu mənada onun 1927-ci ildə Üzeyir bəylə birgə tərtib etdikləri Azərbaycan Türk El Nəğmələri məcmuəsi çox qiymətli mənbədir. Azərbaycan mədəniyyətinin inkişafı və təbliği naminə Üzeyir bəylə çiyin-çiyinə çalışan, yaradıcılıq axtarışlarında həmişə onunla məsləhətləşən Müslüm Maqamayevın xatirəsi hər zaman böyük ehtiram hissi ilə anılır. Ölkəmizin ən mötəbər musiqi ocaqlarından biri olan Azərbaycan Dövlət Akademik Filarmoniyası bəstəkarın adını şərəflə daşıyır və mədəniyyətimizi layiqincə təbliğ edir.